Dinləyicilər, sabahınız xeyir. Dünəndən davam edən aksiya hələ də davam edir. Əksər şəhid valideynləri gecəni burada keçirib. Düzdür, od qalamağa imkan vermədilər, amma soyuq da olsa, maşında da olsa gecəni burada keçiriblər. Onlarla söhbət zamanı dünən baş verənlərə daha da qəzəbləniblər. Bəzi dövlət televiziyalarında onları təxribatçı adlandırıblar. Bu səbəbdən onlar xahiş etdi ki, yenidən canlı yayıma çıxar və bu barədə öz münasibətlərini bildirmək istəyirlər. Gecəni burada keçirmişsiniz. Nə baş verir? Nələr oldu bu gecə? Gecədən biz burada qalmışıq. Yəni bizə söz verdilər ki, güya axşam icra hakimiyyətindən bizə nümayəndə yaxınlaşacaq, bizə bir söz deyəcək. Yəni ki, bir nəticə bildirəcək. Heç kimizə yaxınlaşmadı, bir söz də demədi. Biz də səhərə qədər burada keşik çəkmişik. Yəni biz sözümüzün arxasındayıq. Hava da soyuldu, od qalamağa da imkan vermədilər. Bəs necə? Od qalamağa da imkan vermədilər. Biz maşınlarda oturmuşuq belənsində, gecəni səhər açmışıq. Və halımızı özünüz görmüşsünüz. Səhərin bu vaxtıdır, hələ heç bir nümayəndə bir maraqlanmıyor ki, dünən burada nə baş verir, kim var, kim yoxdur. Yəni dərdimizi soruşan yoxdur. Müraciət edən yoxdur. Polisdən başqa burada heç kim yox. Biz millətimizə səslənirik. Gəlsinlər bizə dəstək olsunlar. Deyirdilər, şəhid hamımızın şəhididir. Gəlsinlər indi şəhidlərinə sahib çıxsınlar. Niyə çıxmırlar sahib? Gecə kim qalıbdır bizlə? Heç kim gecəni bizlə qalmayıbdı. Millətə səslənirik. Gəlin, şəhidlərimizə sahib çıxın. Görün, şəhidləriniz haradadır. Bayrağı götürən oğlanlara səslənirik. Bayrağı götürən xanımlara səslənirik. Buradan Azərbaycan analarına səslənirik. Gəlin, baxın, hansı ana bunu götürər. Qəbirlərin hamısı bax, bu gündədir. Hamısı. Şovmen Murad Dadaşov çıxış eləyibdir ki, təxribat yaradırlar. Təxribatı biz yaratmırıq. Zakir Həsənov yaradır dövlətə qarşı. Şəhidlərini gətirib bura dəfn edir. Murad müəllim, sənin 3 dənə oğlun var. Allah eləsin, ona şəhidlik yox. Ölüm nəsim eləsin, gətir bura dəfin elək, bura fəxri yerdir. Bildiyiniz kimi, dünən bizim burada aksiyamız oldu. Və yenə oldu Xəzər TV-lər, AS TV-lər, dövlət yönümlü, hökumət yönümlü kanallar özlərini görsətdilər. Bu su çıxan qəbri görsətməyiblər. Orada bir qəbir var ki, yanlarını sökmüş, üstü soyuqluq çəkilibdi. Onu görsədirlər ki, təxribatçılar Şəhidlər xiyabanında sökümdə barı. Ay şərəfsiz Murad Dadaşov, sənin işçilərin bir yerdə, hamınız bey namus, bey qeyrət, şərəfsizsiniz. Şəhid ailələri ha vaxtdan olubdu təxribatçı. Ay sizin qeyrətinizə tüpürüm, sizdə milli qeyrət olsaydı, qürurla gəlib burada olan hadisələri çəkərdiniz. Sizin qeyrətiniz yoxdur. Siz AS TV-nin filialısınız. Siz sifarişə işləyirsiniz. Murad Dadaşov, 3 oğlun ölsün. Gözün bu analar kimi ağlar qalsın. Allah eləsin onun oğlanları. Oğlanları da bu suyla. Bu gözəl yerə. O təxribatı aparmaz gətirə. Bu balotada dəfin edək. Çorba-çor olasın. Sən də oğlun da. Qarnını şişirdib gəzməklə deyil. Şərəfsizlər, bir fahişələr. Allah onları öldürsün. Qeyrətiniz var, gəlin bunu çəkin. Bey qeyrətlər, yoxdur sizdə qeyrət, olsaydı gələrdiniz. Haqsızlıq da bu dərəcədə yox. Kişiliyiniz olsun, insanlığınız olsun. Gəlin, gəl bura, hamı burada. Day Murad Dadaşov, gəl bax.
çıxıb yalandan orada fərciyə söyləmə orada. Biz təxribatçı olsaydıq, vətənə qarşı olsaydıq, heç uşaqlarınızı qoymazdım müharibəyə gitsin. Ayın 21-dən aparırlar qardaşımı. Biz necə təxribatçı ola bilərik ki? Biz oğlanlar vermişik, sevinirsiniz, Şuşanı aldın, planı kəsə aldın, sayəsində gəzirdiniz. İndi həmin insanlar gəlsin, dursun burada bizim. Polis yuxarını kəsibdir. Gələn insanlar var. Polis yuxarını kəsib aşağı qoydur insanları gəlməyə. Yolu kəsib orada yoxdur polis. Aşağı insanlar düşməsin. 30 ildə şərdən gəlib əmirləri. 30 ildə ala bilmədiyimiz torpaqları bu şəhidlərimizin, orada yatan şəhidlərimizin sayəsində aldıq. Bayraq aldıq. Sevindiz. Gecə saat 4-5-2 Qarabağı aldıq. Yaxşı elədik. Qarabağ Azərbaycanlı qışqırırdınız. İndi gəlin burada qışqırın ki, şəhidlər Azərbaycanındır. Gəlin aparın, lazım olan yerə dəfn edin. Burada çox şəhid yoxdur, 17 şəhid var. Gəlsin, mən heç kimə müraciət eləmirəm, mən xalqa müraciət eləmirəm ki, gəlsinlər bizə dəstək dursunlar. Bizim şəhidlərimizin harada dəfn olunduğunu görsünlər. Gəlsin, şəhidinə sahib çıxsın, şəhidini dəfn eləsin. Burada bir insan görsə, bir şəhid anası, bir şəhid yoldaşı görsə, onda nə istəyirlər desinlər. Görək kim təxribat aparır? Təxribatı orada oturanlar aparır. Dövlətə qarşı bu anaları qoyur. Dövlətin başını düşürün, malın mülkün yiyənlər aparır təxribatı. Təxribatı şəhid anası aparmır. Təxribatı şəhid anası aparsaydı, bu qədər uşağı, bu qədər cavanı göndərməzdi, get Qarabağa alqıya. Təxribatı anasının balağının altında gizlənənlər aparır. Uşaqlarını xaricə göndərdi, iş adamları, vəzifəlilər. Təxribatı bax, onlar aparır. Uşaqlarını gizlətdilər. Qoymadılar, getsinlər Qarabağa almağa. Bizim uşaqlar getdi aldığa. Bax, təxribatı onlar aparır. Gəlsin Azərbaycan xalqı, dəstək dursun şəhidinə. Şəhidinə dəstək dursun. Yalandan yazırlar oradakı şəhid anası özü suyu töküb. Mənim uşağımın qəbrindən su çıxır. Gecə boşaltmışıq, yenə dolub. Mən başıma hava gəlməyim uşağımın üstünə su töküb. Mən başıma, o sözü kim yazıbsa, hər adı yazıbsa, onun balasına hiç su tapılmasın yuyulmağına. Əgər mən o suyu tökmüşəm sonra. Onun balasına su tapılmasın yuyulmağına. O sözləri ki yazır, deyir, ala özü töküb o suyu oraya. Mən ora suyu tökmüşəm, o yazanın heç balasının üstündə su tapılmasın. Mənlə yalanlar deyir ki, ala özü töküb deyir suyu ora. Allah mənim başıma gətirəni suyun başıma. Niyə ki, o bədə möhtərəm polislərin gözünün qabağında açıldı qəbir. Qəbirin möhtərəm polislərin gözünün qabağında açıldı. Necə bura su tökülə bilərdi? Polis... O çordular. O canlı yayımda açılıb, hər şeydə görsənib. Yəni, mən də şahidəm ki, açılandan sonra oradan su çıxır. Ya, polislər də buradaydı axı. Necə dənə qəbir açıldı, hamısı suyun içində. Necə qəbir açıldı, hamısı suyun içində. Bura şəhidin deyil. Qələbə çalan şəhidin yeri zirvədədir, zirvədə. Qələbə çalıb, bunlar, qələbə. 30 ildə alınmayan torpaqları. Başımıza papaq qoyduk, bəzi-bəzi kişilərin başına papaq qoyduk ki, torpaqlar işğaldan azad oldu. Qələbə çalıb bunlar. Bunların yeri bura döyürdü, bunların yeri ən uca yeriydi ki, gedib orada qələbə çalan şəhidlər ziyarət olunmalıydı hər ili. Burada yox. Zəfər çalanlar. Torpaq satmayıb bunlar, torpaq alıblar. Torpaq satmayıb bunlar, torpaq alıblar. Satanlara mı elə yaxşı dəfnələrimiz? Satılan torpaqları, arz edilən torpaqları bizim balalarımız aldı. İndi biraz əvvəl kimsə gəlib, nəsə dedi, dedi kimsə gəlməlidir bu. Heç kim gəlmir, heç kim gəlmir. Xoş bəddər. Heç kim, yalandan bəddər. Dünən saat 7-dən iclasdır. Bugün saat 10-un yarısıdır, hələ iclas bitməyib. Hələ iclas bitməyib. Biz səhərə gözümüzü burada açmışıq qəbirsanlıqda. Dünən saat 7-dən iclasdır. Bugün saat 10-un yarısıdır, hələ iclas bitməyib. Mən bilmirəm bu iclaslar hara gedib çıxacaq. 4 aydır bu... 4 aydır iclas. Bizə deyirlər təxribat apar. Biz 4 aydır sülh yolundan. Bu dedik balalarımız... Bu şey... Yalvarırdı. Yalvarmışıq 4 aydır. Nazirlər kabinetinə getmişik. Müdafiə nazirinə getmişik. Ambutmana getmişik. Vayinkamata getmişik. İcra hakimiyyətinə getmişik. Bir dilə icra qəbul edilər. Səhv eləyiblər. Hamı deyir səhv eləyiblər. Biz də deyək ki səhv eləyiblər. Gəlsinlər səhvlərini düzətsinlər. Biz nə deyirik onlara? Gəlsinlər səhvlərini düzətsinlər. Səhv eləyib gəlsin səhvini düzətsin.
Hansı kapını döyürük deyirlər müdafiə naziri səhv eləyib. Gəlsin səhvini düzəltsin. Onun səhvi mənim balamın başında çatdırmalıdır. Niyə görə? Yer azlığıdır. 1600 dənə yer var ikinci fəxri xiyabanı. İkinci şəhidlərdə 1600 dənə boş yer var. Gətirib damadın balalarını tökürlər dərəndir. Hamsın kasırkışımın balasını apardığını da gətir tökürlər deyirsən. Nə istəyirik? 2 metr yer istəyirik səndən. 2 metr Allah. Qaradağın çukurunda dəfin olunurlar. 2 metr yer istəyir damad səndən. Hektarlarla torpaq alanda. Hektarlarla torpaq alanda yaxşı idilər. 2 metr yer verə bilmirsən. Bomboş yerlərimiz var orada. Baba deyir ki, Yasamalı 33 aldı bu torpaq. Deyir ki, Yasamalı 33 şəhid olub. Yasamalın 33 şəhidindən 20 neçəsi şəhidlər xiyabanında dəfn olunub. 7 dənəsi deyil, öz anasının, atasının razılığıyla dədə-baba yurdunda dəfn olunub. Dədə-baba yurdunda. Əgər şəhidlərdə 20 neçəsi dəfn olunubsa, mən Yasamal sakinəm, mənim uşağım niyə orada yoxdur? Əgər bura mənim dədə-baba yurdumdursa, atamın, anamın bastırıldığı qəbir xısanlıqdursa, gəlsin nazirlər, müdafiə naziri mənim atam, anamı tapsın bu qəbir sanıqdan versin mənə. Əgər bura mənim atamın, dədəmin, babamın yurdudursa, tapsın, versin mənə.